Axşamınız xeyir dostlar, hamımız bir dəqiqə bilirəm ki, deyirsiniz ki, bu Bitcoin necə olacaq, neyə qayıraq. Burada görürsünüz, məndə Bitcoin'in grafiki var, burada da görürsünüz, Abdullah ürəyimə girib və burada Bitcoin'in grafiki var və görürsünüz, Bitcoin 49.000-dir. Az öncə Bitcoin'de yüngülvari aşağı çəkiliş olmuşdu, yəni aşağı düşüş olmuşdu. Bitcoin 49.000-ə abratını qayıdıb, amma altcoin'lər Bitcoin'in bayaqçı qiymətində olduğu yer hər cür qayıtmıyor. Hal-hazırda altcoin'ların Bitcoin konkret olarak altcoin'ların ömründən yiyir. Birinci məsələ budur. Burada görürsünüz, Zakirci 10.76'da sürünür. Amma məsəl üçün Bitcoin 2 saat bundan qabaq 49.000'lərdə olanda Zakir məsəl üçün 11.40-11.50 arası idi. 6% düşüş var son 24 saatte ve görürsünüz, esasen de altcoin'lara daha pis təsir. Yani hatırladım ki, eğer Bitcoin düşürsə, Bitcoin əyənləri cəmi məsəl üçün 5% düşürsə, altcoin'lara bu 15%-ə yaxın təsir. Ona göre de altcoin'lara alan zaman diqqətli olun ve ne kadar aşağıdan bacarsınızsa almaq, o zaman da alın. Hal-hazırda bilmirəm Bitcoin'i və yaxud digər altcoin'lara almaq olar yoxsa yox. Mən bir miqdar almışam, müəyyən miqdar, amma çox yox. Yani deyərdim ki, cüzi bir miqdar. Altcoin'lerden bazılarından biraz almışam. Ama hala ki, kriptovalutanı külü miqdarda almaq fikrim yoxdur. Ona göre de biraz gözleyirəm ve mesela görürüm ki, biraz səbirli olun. Görürüm, axırı ne olacak bunun? Ola bilər ki, Bitcoin yəni yuxarı qalxmağa devam edə bilər. Onun için de 200 miqdarda siz de Bitcoin alıp saxlaya bilirsiniz. Veya Bitcoin'e bilirəm ki, bir dəqiqə mənim de imkanım çatmır almağa. Ama digər coin'ları alıp saxlamaq olar. 200 bir miqdarda hərəsindən bir 20-30 dolları alıp saxlamaq olar. Görürük başımıza ne gelicek. Məsələn, görmürəm evi, eşiyi satıb veya maşını satıb kriptovalutaya qoyasınız. Bu tamamilə səhv bir fikirdir. Belə şey eləmək olmaz. Çünki kriptovaluta görürsünüz 2 bundan qabaq cəmi bircə günə Bitcoin 52.000-dən 42.000-ə can düşdü, sonra bərpa olundu. Burada görürsünüz, bu bələnsinə ekran az qalıb deşəcək bir vəziyyət yaranıb. Və görürsünüz, burada artıq yəni qiymət hal-hazırda bərpa olub 49.000-ə can. Görək bu günlərdə Bitcoin 50.000-ə bərpa ola biləcək yoxsa yox. Mənə gəlir ki, düşüş hələ də davam edə bilər. Ona görə də mən yenə də almıram və düşüş olduqca çıqqılı-çıqqılı bəzi coinlərdən yığacam. Təbii ki, burada görürsünüz, bir neçə mənim sevimli coinlərim var bunların arasında. Məsəl üçün Polkadot, BNB, Panzaki Swap'ın tokeni, Vanink, Matic həmçinin yaxşı durub Matic. Həqiqətən də Matic'in ümumiyyətlə bu düşüşdə geri çəkilməyi gücdə eləmədi. Və məsəl üçün XRP də olabilsin bir miqdar götürə bildim. Və mənim sevimli coinlərimdən biri olan Tron və scam coinlərdən biri olan Tron. Bəli, bu scam coini mən çox sevirəm. Çünki bunun vasitəsilə USD göndərmək daha ucuz başa gəlir. Və təbii ki, orada coinlər çox danışılar ki, yenə də baxacağım vəziyyətə, amma bütün hallarda hal-hazır ki, senaridə mən yenə də gözləyirəm. Bəli, çox adam deyir ki, sən panik edirsən və sən yapışmışsan ki, bazar düşməlidir, düşməlidir. Bəli, bazar düşməlidir, çünki uzun müddətdir bazar ancaq qalxıb, artıq bir ildən çoxdur ki, bazar ancaq qalxış trendindədir. Mənə gəlir ki, bir iki ildə düşüş biz görməliyik ki, yəni burada artıq belə deyək də Bitcoin kruplu oyunçulara məncə bu qiymətlərdən sərfələnir. Onun görə biraz aşağı gəlsin, biraz buralara falan peşməkan gəlsin və kriptovaluta alıb saxlamaq haqqında artıq fikirləşəcəm. Alacam demirəm, fikirləşəcəm hələ də. Onun görə də investisiyalarınızdan diqqət eləyin. Kriptovalutaya yatırım edən zaman itirə biləcəyiniz məbləğləri yatırım eləyin. Çünki yenə deyirəm, kriptovalutanı başa düşmək olmur. Çox riskli investisiyadır. Hətta həddindən artıq çox riskli bir investisiyadır. Siz yəni pullarınızın əridiyin gözünüzlə görə bilərsiniz. Yəni pulunuzun necə əridiyini görə bilərsiniz. Hal-hazırda məndə bəli müəyyən bir məbləğ var ki, o əriyir və təbii ki, o mənim əridə biləcəyim bir məbləğ idi. Ona görə də o əriyir. Diqqətli olmağınız lazımdır. Bütün hallarda rezerv ehtiyat hissənizi saxlayın. Trade eləmək olar məncə də. Məsəl üçün 555-dən alıb 560-da satmaq və yaxud 540-dan alıb 560-da satmaq. Məsəl üçün elə bir trade, xırda trade eləmək olar. Amma uzun müddətliyə mən hal-hazırda girməyi hələ ki düşünmürəm və gözləyirəm ki düşüş olsun. Normal düşündən sonra təbii ki uzun müddətliyə girəcəm. Bu qədər fikirlərim, hələ ki görək bazar nə olacaq, nə olmayacaq. Mən bütün hallarda Bitcoin'in düşüşünü gözləyirəm. Sağ olun.